Baxın, bizim ginekologiyanın ən qorxulu, ən ə, ə, problemli bir şeyi cift mərkəzi cift gərlidir, belə deyək. Cift gəlişi varsa, hə, yəni doğuşda da, kəsəriyyədə də bizim üçün risklidir. Cift gəliş olarsa, Allah eləməsin, burada biz həm uşaqlı matkanın itirilməsi ilə də qarşılaşa bilərik ki, çox ağır bir şeydir. Kəsəriyə fəsaddarından danışım. Kəsəriyyə əməliyyatı olanda, tutaq ki, hamiləmiz bir dəfə kəsəriyyə əməliyyatı oldu. Hı -hı ikinci dəfədə kəsəri əmlətinə hazırlayırıqsa burada u biçişmələr yaranır qarın boşluğunda orqanlarda. Burada gəlir sidikliq uşaqlığın ön divarına yapışır və yox da kənar orqanlarda əg e, bağırsaq yapışa bilər. Burada spaykalar deyirik biçişmələr. Spaykalar loru dildə spaykalar deyirəm ki qulaq izləyicilərimizə rahat olsun. Burada biçişmələr yaranır. O biçişmələr təsəvvür eləyin ki bu ikinci, üçüncü, dördüncü dəfə kəsəri əməliyyatına gəlirsə, hər dəfə bizə nə qədər anaya, həm həkimə, həm mama üçün, hamilələrimiz üçün çox ağırdı. Texniki cəhətdən də çox çətindi. Nəyə görə? Çünki təkrar bitişmələr E, tutark ki hamiləmiz 1 ildən sonra e, keser kesəri əməliyyatından sonra e, yola saldıq. Təkrar 1 ildən sonra hamilə qaldı, bizə müraciət etdi. Və bizdə o 6-cı 7-ci aydan sonra qorxu yaranır. Çapıq toxuması naziləşə bilər, yararsızlaşa bilər. Allah eləməsin. Burada ruptura dedilən deyilən bir şeylər var ki, həmin yararsız çapıq toxuması e, yəni cırıla bilər. Belədir. Ordan dərl xarici olur. Burada həm ananın, həm uşağın ölümü Allah eləməsindən onunla ola bilər. Yəni belə ağır şeylərimiz var. Bunlar hamısı e, kəsəriyyənin fəsatlardır. Təbii doğuşda e, ikinci fərqi deyim. Təbii doğuşda doğan e, qadın bir səhər toparlanır, heç nə olmamış kimi, yəni təbii doğuş travmasız keçirsə, təbii ki, heç nə olmamış kimi normal həyata davam edir. Amma kəsəriyyədən sonra 2 gün, bəzən 3 gün vaxt lazım olur. Ona baxım lazım olur, ağrı simptomları olur. E, yəni bu kimi fəsatlar ola bilər, belə deyək.